Əziz tamaşaçılar, deməli, dünən axşam Gəncədən Bakıya gələndə yolda qarşılaşdığım, o gecənin qaranlığında o vahiməli yolçuluqdan, o dəhşətli yolçuluqdan danışmışdım. 13 dəqiqəlik bir canlı yayımımız olmuşdu. Və deməli, o canlı yayına gələn reaksiyalardan əslində sizə bəhs etmək istəyirəm. Yəni sən demə, biz elə bir mövzuyə xitab eləmişik ki, Bu Azərbaycan insanının təxminən hamısının qarşılaşdığı bir məsələdir. Çoxlu onlarla şərh var. Mən elə gecə gəldim, gələn kimi də elə oturdum, bir az araşdırdım. İndi daha çox baxış var, artıq 60 minə yaxın baxış var və o baxışda o qədər maraqlı reaksiyalar gördüm ki, bu reaksiyalar əslində bir xəbər elə məcərrarına gəldim. Gəncədən Bakıya qədər yüzlərlə adamlər hamsı qaranlıq. Yollar zil qaranlıq. Deməli, işıqlandırma sistemi sıfır. Radar oğrun qoyub, qoyulub, radar, radarı gizlədəbilər. Zaten qaranlıqda nə radar görəcək ki? Radarı gizlədə bilər. Və radarın hamısı işləyir. Gizlədə bilər. Hamısı və işləyir. Deməli, bir oğru, bir e, bir quldur, bir bandit sistemi var yolda. Onlarla yüzlərlə vətəndaş Təsərrəliyin gecə yola çıxan var, gözü zəyif görən var. Yəni Bakıdan Gəncəyə, Gəncədən də Bakıya bütün yollar işıqlandırılmalıb, deyilmi? Yaxşı, yolu yuxarıdan deyək ki, o ə, işıq dirəklərini qoymursuz, bunun pulunu basıb yeyibsiz. Bu burunuzdan gəlsin. Bunu gördük, bildik. Və bu yol yol ayırıcının üstündəki o qırmızı fosfor göstərənlər nə işəmir? və yol tras boyu, eee, Bakıya doğru gələndə, eləcə də Gəncəyə doğru gedəndə yolun həmin o yol ayrıcının yanında sarı xətt var, ortadan ağ xətlər var, yanında da sarı xətt var. Həmin sarı xətlərdə, həmin ağ xətlərdə 5 metrdən bir, 3 metrdən bir, 1 metrdən bir baxıb pulmu yoxdur? Axı bu 100 milyonlarla pulu siz basıb yeyirsiniz və hər gün 100 milyonlarla pulun rüşvət alırsınız. Zəhmət çəkin Bir ayda tıxınlaşdırmayın, o yola xərcləyin və Avropada mən Türkiyədə görmüşəm, Avropada da görmüşəm, otoyollar o qədər möhtəşəmdir ki, o yollarıca işıqlandırmaq və salam insan o qədər rahat gələ bilər ki. Və radarı da zəhmət çəkməlisiz, yazırlar da burada. O radarı da orada qoymalısınız. Deyək ki, 90, 70 olan yerdə 70, 90 olan yerdə 90, 110 olan yerdə də 110. Mən Astara yolu, Lerik yolu getmişəm, orada 120-dir. Yol 120 verir. Niyə Astara Lerik yolu 120 olsun, Gəncə yolu 90? 80, 90, 110, 110, 90. Adamın beyni özünə gələ bilmir, çünki bütün fikrin orada olur. Ani bir ani meqamda mən hələ bilmirəm nə qədər mənə cərimə gəlib və gəlməyibmi, gələcəkmi? Çünki artıq mən də elə yaşda damama axı. Ta indi 50 yaşı keçib. İnsan mənim bütün fikrim, zikrim orada olmamalı da axı. Mən e, gözüm qartal gözü deyil ki, mən o qaranlıqda o radarı görüm. Qartal gözü bizim Dövlət Yol Polisinin əməkdaşlarının da Ramiz Zeynalovundur. Səhr 80, 80 yaşı tamam olacaq bu gün səbəh. <coughs> mənim ağlım istimə gələndə, mən hələ ağlım yavaş-yavaş özümə gələndə orta məktəbdən Ramil Zeynalov qayını rəisi idi. Mən bu gün səhər qocalıb ölüb gedəcəm. Ramil Zeynalov hələ qayının rəisidir. Ə belə bir avurçuluq olar mı? Görün tamaşaçılar nə reaksiya verir. Çox maraqlı reaksiyalar var. Ruslan Əlizadə yazır ki, <coughs> Azərbaycanın yollarındakı bütün post tikin post tikillərini ixtisara salmaq lazımdır. Bunlar bizə keçmişdən miras qalmalardır. Qətiyyətlə lazımsız şeylərdir. Onların əvəzinə yollarda üstünə polisə nəzir yazılmış qutular yerləşdirmək lazımdır. Sürücü istəyirsə qutuya pul qoya bilər. <laughs> çox maraqlı bir ritorika ilə yazıb Ruslan Bakıdan Gəncəyə, Gəncədən Bakıya ondan çox 15-ə yaxın post var. Kürdəmir postu, Nəvay postu, Yevlaq postu, Gəncə postu, ay nə bilmən Bakıya giriş postu. Ay qardaş, bir ölkəyə gedəndə bu boyda postlardan Deməli özə baxmışam. Maşallah, bizim Dövlət Yol Polisinin əməkdaşları da maşallah, maşallah. <coughs> oh! Belə hamısı da xüsusi geyimlə geyinirlər. İnsanın oradan baxanda adamların formaları, adamların bütün qanını iç qanına döndərir və çünki orada niyyət, niyyət sürücüyə kömək eləməkdir. Orda niyyət sürücünü soymaq deyil soğan kimi bax belə belə soyumadı. Bu postlara nə ehtiyac var? Hə? Eqdirdan gedirsən Ədir niyə qədər minlərlə kilometr yoldur, bir dənə trafik polisinə yaxın gələ bilməzsən, görməzsən. Nə işi var axı bu yol polisinin? Bu qədər yol polisi nəyə lazımdır bu ölkədə? Davam elirik. Məhərrəm Qasımov yazır ki, Bakı Qazaq yolunda elə yerlər var ki, 5-10 kilometr yol gedirsən, heç bir keçid yoxdur. Bu bu kənddən o kəndə keçmək mümkün deyil. Bunun layihəsini quran nə fikirləşib qurub? Nə vaxtədək Azərbaycan variantı ilə iş görüləcək? Onun layihəsini quranın başına yekə bir daş düşsün. Yekə bir daş düşsün. O layihəni quranın başına və onun o layihəni quranı ağıl verənin də başına düşsün o. Çünki Azərbaycan vətəndaşı üçün deyil. Laçin Abbasov yazır ki, açı, işıqlandırsın. Bə tər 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 nə tərcə tərcərim eləsə. Bizdə Gəncəyə nə? Rəli yerinə gedəndə bizi neçə yerdə saxladılar ki, radara düşübüsüz. Yazıq oğlum deyil. Han radar deyirlər ki, sən görməyibsən. E, deməli bu elə, yaz, elə yazın elə yazın çox yadda nə olur ki. O qədər deyil, bizi şıraf elədilər ki, bezdik A sağ olmuş, işıq olsa bəkimi cərmə eləsinlər. Bu da maraqlı ritorikadır. İsmail Bağrov yazır. Salam axşamınız xeyir, bayramınız mübarək. Kürdəmir ölkənin Elə rayonudur ki, Azərbaycanın şərqdən qərbə, cənubdan şimala gedən getsən burdan keçməlisən. Amma Kürdəmir ölkənin ən böyük rayonlarından biri olsa da nə işıqlandırma, nə küçələrində asfalt, nə də kanalizasiya sistemi var. Eyv səndən Kürdəmir, səni inkişaflar görmək istəyən sakinin yetirmən İsmail <coughs> Fikir verirsiniz, ölkənin hər yerində vəziyyət budur. İşıq, asfalt, kanalizasiya sistemi hər yerdə budur. Bakı Kürdəmirdə o da var, orada da var. Hara desən bu gün cəmaət onu deyəcək. Zəminə baba yəzaq ki, mən bu yolu çox gedib gəlirəm. Bu yolda bu çoxdan zil qaranlıqdır. Ayrılan pullar bilinmir kimin cibinə gedir. 30 ilə ölkənin bu sərvəti ilə bu qədər sərvəti ilə nələr etmək olardı. Əli cabbarlı, cabbar cabbarlı yazır. Əvəz бе. Şəfət ağacan bu problemdən danışdı, danışdı, axırı iliştirdilər, qadınlığına baxmadılar. Özünüzdə müqayət olun. Heym yazır. Bu yolu deyə bilmərəm. Bakı-Quba yolu əsəb xəstəliyi idi. Hər dəqiqəsi ölümdür. Bu qurumlar hara baxır bilmirəm. Az yesinlər, haramları olsun. Haramları olsun. Deməli bu yollarda Ölüm ani bir momentdir. Ölümlər ona görə çoxalır pa. Ölümlər yol hərəkətinin pozulmasından azaddan döyüləz istamışdı. Ölümlər bax qaranlıq, gecə qara, cücə qara, o qaranlıqda hələ mən dünən avtomobili idarə edirəm. Baxıram orada bir ikisi yazıb ki, şey nədir? Kəməri e, taxmıbsan, remeni də, təhlükəsizlik kəmərini. Əziz dostlar, mən başımı mirlər ki, o Ə, təhlükəsizlik kəmərlini taxmasan o səsdən orada otura bilməzsə. Yəni mən ümumiyyətlə oturan dəqiqə, elə mən də özüm də arxada oturanlarda mənim maşınımın qaydası odur, hamı təhlükəsizlik kəmərlini taxır. Hətta bəziləri orada irəli gedən yapdırolları var idi ki, pə, jurnalistin maşını varsa, sən necə haqqdan danışırsan? A, sizin gedin bir o hökumətinizə yapa, baxın görə piyada mı gəlməli idi? O yaxşı, var, yaxşı fikirdi. Yapın trolları, onlar qəşəng fikirdi. Biz orada elə ki, qolqora tutmalı idik. Əsirlə Məmməd Nəsir elə Bakıdan Gəncədən çıxmalı idik, düz Bakıya qədər piyada çəkməli idi. Sizin də könlünüz xoş olaydı. Onda da deyəcəydiniz ki, ha, və bunlar niyə elə farmazonluq eləyirlər? Bunlar niyə belə piyada gəlirlər? Deməli bütün ölümlərin başçarı yolun qurulan sistemidir. Çünki Ardan Bir, Birdən radarın radarı gördünsə və radara yaxın gəldinsə, sən orada nə edəcəyin məlum deyil. Sürətdə zətn mən 90-dan yuxarı sürmürəm, çünki buların qoyduğu sistem bunların başına dəysin. Sən hansı sistemlə sürürsən sül, bu səh deyəcək ki, sən 90 sürət həddini keçibsən. Axı mümkün deyil, heç bir şəffaflıq yoxdur. Mən 110-la getdiyim yerdə mən nə bilim ki, bu fırıldaqlar ora 90 yazmayacaq, hə? Mən 110-la gedirəm, düzdürmü? 119-a qədər gedə bilərəm da. 110-la getmək 119-a qədər icazə verirsə, 120-ni yox, 119-a qədər. Mən 118-lə gedirəm, 115-lə gedirəm. Mən nə bilirim ki, bunlar məni orada da 90-a salmırlar. Mən hardan sübut edəcəyəm ki, mən harayla burda haradır ki? Yəni elə bir əcayib qəraib sistem qururlar, mən davam edirəm. Deməli, aktuvar e F Talit yazır ki, olmalıdır, amma olmadı çünki Salih yedir, Ramiz işdi. Salih Məmmədov bu gün asfalt gəyənən böyük, ən ləhəng adamlardan biridir. Yəni tutaq ki, Ziya Məmmədov bunu eləyib. Tutaq ki, Cavid Qurbanov bunu eləyib. Bunun indiki sahibi ki Salih Məmmədovdur. Salih Məmmədov Ziya'nın çəkdik yoluğa cavab verir? Salih Məmmədov Cavid Qurbanovun çəkdik yollara cavab verir. Xeyr ola. Xeyr ola. 100 milyonlarla pul qoyub yol yoxdur. Yol yoxdur bu ölkədə. İşıqlandırma yoxdur. Ora görə ölü, ölü üstündə. Fuad Əliyev yazır, bilmirsən maşın sürəsən yoxsa sürət tablosunu güdəsən 70, 90, 110 dəyişir. Bəli. Tələnarla video yazır, hamısı düz. Yol adamı bezdirir. Analoqu olmayan sistem. Nemo yazır, düzdür. Çox qaranlıqdır yox. Azəri yazır satıb yeyiblər ayolda jurnalist. Allah yolçuları qorusun. Şəhidin qadını orada qəzaya düşmüşdü. Vallahi billahi orada maşın sürmək elisdir. Bir balaca da hələ düşüncəli olasan. Çünki hər yer qəzaya amardadır. Hər şey səni qəzaya çağırır. Yolda Bakı-Qazaq ölkənin ana avtomagistral yolunda tək bir vasitə yoxdur ki, sürücünü qorumağa yönəlsin. Hər şey sürücünü qəzaya səsliyir. Ölümə səsliyir hər şey. Ölüm üzərində qurulur yol. Ölüm üzərində qurulan yol. Bax elə başlan deyə elə qoyursunuz. Bakı-Gəncə avtomagistralı ölümə planlanmış. Ölüm üzərində qurulan yoldur. Elbağı Paşaev yazır. Sağ ol. Sən tək sensə bütün problemlərdən danışıbsan, halal olsun bütün problemlərdən danışan dostlarımız var. Hamını Allah saxlasın. Roman Romanov yazır. Dünyanın heç yerində daxili post olmur. Birbaşa korrupsiya mənbəyidir. Hamısı da otel oxşayır. Düz daxili post heç yerdə yoxdur. Ay qardaş, mən Bakıdan Gəncəyə gəlirəm. Gəncədən də Bakıya gəlirəm. Ə bu nə postbazlıqdır? Post, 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 post. Sən məni nə yoxlayırsan on dəfə? Sənin nə ixtiyarın var, sən hər dəqiqə məni yoxluyasan? Sən kimsən? Kimsənəsən? Postlar yığılşdırılmalıdır. Postlar yığılşdırılmalıdır. Bu ölkənin daxilində post olmamalıdır. Che Guevara yazır. Yol deyil, Politches oyunudur. Çox xoşuma gəldi. Doğrudan Politches Mücizələr ölkəsi, mücizələr yolları. Hardan getdin, necə getdin, kim-kimin başına çıxdı, kim-kimin üzərinə çıxdı. A, oradan da gözləyirlər təsəvvür edirəm. Ay, o oh, radara düşdü. O oh, radara düşdü. Hə qardaş, siz bu millətin düşmənisizmi? Fəxrəddin Hacıqabulski də yazır, çox gözəl bir şey yazıb. <laughs> Zaten Məni tənqid etmək bu gün o qədər asan bir şey idi ki, hər kəs rahat tənqid edə bilər. Bu da tənqid eləyib dostumuz. Əşidir, bu öskürəyi yığışdır da. Sənin öskürəyin nausnikdə bomba kimi partlayır. İnsaflıqın olsun. Bir videoda 10-15 dəfə öskürürsən. Bir dəfə də olsun, üzr istəmirsən. Yaxı yazıq o qədər yığıb ki, məndən vallahi üzr istəyirəm, ha qardaş. Ay sənə qəl Allah haqqı üzr istəyirəm. İstəməmişəm isə bax indi hamınızdan 10 dəfə üzr istəyirəm. Mən nə eləyim bu boğazım, bu, bu, bu boğaz məhrətinlə. Xorultum da var Əziz tâmsaçlar. Bir də gördün həbsxanada yatırıq, gecə səhər dururuq. Bir iki dəfə az qala söz söhbət də olub ki, xorulduysan qoyursan yatma. Amma mən bədbəxt oğlum mən nə eləyim? Xorultunun dərmanı var Əziz tâmsaçlar. Ə bu ölkədə, bu dünyada bir həkim yoxdumu bu boğazı, bu məhrəti, bu xorultunu? Eee, maarçi rəsim və birbaşa da Fəxrəddin Hacıqabulskidən üzr istəyirəm. Gerçəkən mən həmişə üzr istəmişəm amma indi də üzr istəyirəm. Mən nə edim, mən nə eləyim? Yəni baxın görürsüzmü bu gün indi çalışıram ki, öskürməyin. Vallahi ona diqqət eləyirəm. Amma qardaş o qədər əsəbil ki, hətdirəcək bu öskürəyi yığışdır da, özü də 3 dənə dayı ilə, ay ilə. Sənin öskürəyin naox müdə bomba kimi partlayır. İnsaflı olsun. Əbid videoda 10-15 dəfə öskürürsən, bir dəfə də olsun üzr istəmirsən. Yığıb hey mənim bu, bu mən, mən onu yazığı yığmışam hey bura. Səndən başqa efirdə öskürən jurnalist və aparıcı yoxdur. Ay deyir, qutar da, elə demək istəyir əslında. Amma verilişin yaxşıdır. Sağ ol. Bayramın da mübarək olsun. Ay Allah, necə gözəl yazır. Əsəb, nervlənir. Ordan dəqiqə başına öh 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 edirsən, naqışdır ki də bir az çoxaldı ki səs yaxşı gəlsin birdən kəfildən öhö eliyəndə dik hoplanır. Söyür mənə nəyi var? Bildim da hisslərində da burdan. Am ondan sonra o qədər də belə səmimidir bizim tamaşaçılarımız? Qayıdır deyir ki, amma verilişin yaxşıdır. Sağ ol. Bayramın da mübarək olsun. Azərbaycanlılar budur bax. Vallahi billahi. O qədər ədalətli, obyektiv. Bax orda əsəbləşib. Ay bir insaflı olsun. Ay deyir səndən başqa tıslıdığım, fısıldayan aparıcı yox da kişi. Ə bir, ə bir uzuna baxdı ha. Ə bir o deyir orada da deyir də o heç. Ondan sonra qayıdır, yenə ədalətini itirmir. Deyir ki, amma verlişin yaxşıdır. Sağ ol. Bayramın da mübarək olsun. Bax bu Azərbaycan xalqının, Azərbaycan insanının etalonudur. Danışarıq, vuruşarıq, yolla, maşınla gedərik. Bizə dünya dağıla yer verməz də. 1 metr yer verməz ki, keçəsən də. Amma sən əlinlə bax bax bircə kəlmə belə eləyəndə, bircə bir cəfə əlğini belə eləyən kimi bax dayanar. 10 dəfə də bax belə sənə tərzim eləyir. Niyə? Sən ondan icazə alırsan, sən onu sayırsan ona görə. Səl onu saymayıb onun qabağından keçdin ha, öldün. Gələcək, ordan gələcək, səni sağdan abqon eləyəcək, soldan abqon eləyəcək, laqlı qabağına girəcək, belə maşının qabağını az qalasan ki Axırda deyəcəksən nə qardaş bağışda da. Əgər bağışda kiçik ələt elədim, sənin maşınının icazə almadan keçdim. Bir-birimizə hörmət eləyəndə hər şey revan olur. O ki bir-birinə yeqa baxdıq elədin, ha. O zaman dünya dağıldı. Yəni sözümüzün özəti nədir? Tamaşaçılarımız da yazıb, əksəriyyət də fikirdədir. Yol qaranlıqdır, yolu işıqlandırmaq lazımdır. 2. Postları yığışdırmaq lazımdır. 3. Bu qədər radarı ehtiyacı yoxdur. 4. Radarlı işıqlandırılan heç olmasa ordan nömrələri asın. Mən gecə görüm ki, eh, e, uzaqdan baxım, ki, aha, 110-lıq yoldaya. A, 190-lıq yoldaya. İnsaflığınız olsun. 5, 6, 7, 8, 9, Ramiz Zeynalov getməlidir. 10, Ramiz Zeynalov bölkəni xaraba qoydu. 11, 12, 15, 20 vəsait. Yol sistemi Azərbaycanda normallaşmalıdır. Belə yol olmaz. Türkiyədən yazırlar, gülürlər bizə. Ya bu nə yol? Bu nasıl yol? İşıqlandırma niyə yox? Ə e, Türkiyədə adamın tępəsini dağdılar. Siz bu boyda pulu hara yeyirsiz? İşıqlandırılan yollar. Yolları Azərbaycan dövlətinin, Azərbaycan məmləkətinin yollarını işıqlandırin qardaş. Hər yerdə günəşdir. Orda günəş batareyaları qoyun yolun qırağında, gecə də oradan işıqlandırsın. Heç O, istiri, o, o, elektrik stansiyalarından da ayrılmayın. Sizin de bizim de başımıza değsin. Bu yolları işgilandırın, bu postları götürün. Azerbaycan vatandaşı rahat otursun maşınla, işıqlı yolla rahat gelsin genciye. rahat gelsin e, Bakıya. Bu ne her, her yerde hər, hər bir dənə şey, post, o, oğlan da dostumuz da düz almış. Elə bir otel dikiblər. Pul, pul, bazar, bazar. Bazar, bazardan çıxmaq lazımdır. Ölkənin yolunu işıqlandırmaq lazımdır.